Məsəd xanım, salam. Salam Qurban bəy, sizi də salamlayıram. Bütün bizim izləyənləri də salamlayıram. Qurban bəy, mən sizin proqramınıza qoşuldum. Sadəcə bir bəzi nüansları demək istəyirəm. Buyurun, Mən buyurun. o vaxtı yadınızdadır, bir il bundan qabaq ağır xəstə yatdım. Ondan qabaq mənə oğlumun 4 il davadan sonra oğlumun məhkəmə sənədləri, hökm sənədlərini göndərmişlər. Mən onları hardasa 40-cı səhifəyə çatmamış. Mən deyirəm həmişə, məni Naşılkada reanimasiya apardılar. Ondan sonra kiçik oğlu məni heç vaxt qoymurdular oxumağa, gizli saxlayırdı. Bu yaxınlarda prosto güc toplayıb çalışdım oxumağa. Nə qədər çətin olsa da, nə tər deyirlər, oxumaq üçün də mən biraz çətinlik çəkirəm. Oxusam da mən bəzi məqamları demək istəyirəm. Mən burada özümü tuturam, o sənədi yazıb, ortaya qoyub, özlərini gizlədənlərə. Bunu eləmişdi Ülvi Əhmədovdan Vətənəliyev. Siz orada yazıbsınız ki, mənim oğlum 2008-ci ildə Türkiyədə antiterror təşkilatında iştirak edirdi. Mənim oğlum Qurban bəy 95-ci il təvəllüdlü uşaqdır. 2008-ci ildə bunun deməli 13 yaşı var idi. Bu deyil, yazılır ki, 2 aylıq il ərzində, bir neçə dəfə 2 aylıq Türkiyə antiterror təşkilatında gedib orada iştirak edirdi. 2009-2012 Bir dəqiqə, siz ifadəni düzgün deyirsiniz, yoxsa yox? Antiterror əməliyyatında iştirak edən o demədi ki, Türkiyə dövlətinin tərəfindən terroristlara qarşı deyə vuruşulmuş. İndi yox, siz yaşlara, illərə baxın Qurban bəy. Və 2009-2010-cu illərdə oğlum Pakistanda 7 aylıq olubdu. Bu uşağın onda 14-15 yaşı olubdu. Bu ora nətər gedibdi. Bu uşaq məktəbə gedirdi. 8-ci, 9-cu. Qoy bircə dəqiqə Qurban bəy həmin yeri tapım. Mən prosto onu Pakistanla oğlunuzun əlaqəsi olub, anlamadım mən. Heç bir əlaqəsi yoxdur. Qurban bəy, ağızlarına gələni yazıblar uşağı şərləmək üçün. Nə yazıblar, orada deyirəm. Bu bircə dəqiqə, mən burada interneti keçirdim ki, sizdən danışa bilim. Minutku. Belə olanda siz əvvəlcə onları kağıza qışa çıxarın, print edin. 2008-ci ildə Ankara şəhərində jandarma okul zabitlər komutan Türkiyə Respublikası Ankara şəhərində jandarma okul komutanın tərkibində insan alveri mütəşəkkil cinayətkarlar nəyəsə birliyində orada üzv olmuşdu. 2013-cü ildə mənim 2008-ci ildə təkniyə mənim oğlumun 13 yaşı var idi. Bu nə yazıdı yazıblar? 2009-2010-cu illərdə 7 ay müddətində Pakistan İslam Respublikası xüsusi təyinatlı qüvvələrində əməliyyat məktəbində zabitlər kursunu bitirmişdi. 15 yaşında, 14-15 yaşında bu uşaq Pakistanda nə gəzirdi? Bunu yazan ağlı başında olubdu. Və ya, Qurban bəy, qoy bir neçə nüansları qoy deyim. Siz burada güləcəksiniz, mən özüm də şokdayım. Oğlu Murovda qulluq elədiyi hərbi hissədə namaz qılarkən birdən hərbiçilər fikir veriblər ki, oğlum şiə namazı yox, sünni qolu ilə namaz qılır. Bunu mən oğluma deyəndə oğlum başladı türmədə onunla and içmək ki, mama yalandır dedim, bilirəm ki yalandır, mənim yanımda namaz qılırdı. Siz şiə sünni davası aparırsınız burada. Bunu şeydə yox. Bəli. Oxun görüm o hissəsini. O adamın necə namaz qılmasının o törədilən cinayətə nə aidiyyatı var? Başa düşmədim. Elə mən də onu da bilmirəm, Qurban bəy. Çox maraqlıdır mənim üçün. Başa düşmədim. Adamın necə namaz qılmasının erməniyə işləməsinə nə aidiyyatı var?
Onun İslam dininin sünni koluna uygun olarak namaz kıldığını harbi kulukçular tasdik etmiştiler. Bunun bu vətənin xəyanətini başa düşemedim. Bu da kaldı qırağa. Mənim oğlum uşaqlıqdan deyim ki, çok kür uşaq olub, deyim ki, ağlayı xəstə yox. Onun bir xəsiyyəti var idi, ağaca çıxanda xalq ağacın kötüyünə tutub çıxırsa, bu budağından tutub ağacın başına çıxırdı. O dərəcədə kürüydü. Hər tərəfli inkişaf eləmiş uşaq idi. İdman, bütün günü hər tərəfli idman və birdən-birə bunlar mənə təsdiq edirlər, sübut eləmək istəyirlər ki, mənim oğlumda anadan gəlmə, böyrək çatışmamazlığı, gidronefroz 3-cü dərəcə. Bir Mənim dəqiqə. onda sualım yaranır. Məsəd xan, bir Bəli. dəqiqə, bir dəqiqə. Sizin Buyurun. uşağınız Bakılı olub. Nə tərif? Sizin uşağınızın o vaxt vəkili olub. Məhkəmə gedən vaxtı Vüqar Babayev. İstintaq vaxtı vəkili olmuyor. Xeyr. O dövlət vəkili idi, o ölüb Akif Babayev. Akif Babayev. Akif Babayev. Məhkəmə vaxtı Vüqar Babayev olub deyirsiniz. Bəli. Vüqar Babayev bu haram vəkildir, harada işləyir? O Bakıdaydı. Kim tutmuşdu bunu? Özüm getdim, tutdum. Ta ki oğluma orada demişdiler ki, Vüqar Babayev çok güclüdür. O vaxtı heç kim, heç bir vəkil Qurban Bey yaxın durmurdu, razılaşmırdılar. Vüqar Babayevin yanına getdim, baxdı sənədlərə, dedi ki, çalışacağım əlimdən gələni eləməyə, ama söz vermirəm. Aha. Vüqar Babayev çıxdı işə. Bu dedikləriniz var isə oxuyursunuz indi Pakistan, nə bilim, Əfqanistan, nə. Bunları Vüqar Babayev gördü, görmədi. Görürsün. Neyin adını gördü? Vüqar Babayev neyin adı? Vüqar Babayevin de orada ne deyibdi onu bilmirəm Qurban Bey. Prosta buradaki meseleler ve oğlumun o anadan gelme xəstə, onda mən üzümü tuturam Müdafiə Nazirliyinə. Ki Səfər Əbiyevdən sonra mən bilirəm mənim oğlum əsgər getmişdi. Mənim oğlum 3-cü dərəcəli gidronefroz olub. Oğlumu nə tərəf aparıblar əsgərə? Sonra da onu hərbiyə işə qəbul edibdilər. Bu olan şey deyil axı. Necə Mənim xəstə? oğlum nə tərəf? Necə xəstə olduğunu? Gidronefroz 3-cü dərəcə böyrəklərdə şişkinlik baş verir. O Murovda olanda bir dəfə dedim ama nəsə öz orada ucu çok su yoktu. Mən su yokluyorum. Mən oradan çıkmak istedim. Oranın havası həddən artık su yoktu. Dedim çık. Dözmüsənsə çık. Bunu sonra bu getdi. Bunu apardılar taçın. Apardılar işkenceye. İşkencede ne baş verdiğini, orada nece işkence verdiğini oğlum bu dəqiqədə demir. Deyir ki, sən bilsəydin neler baş verir. Ama indiyənə kimi oğlum deyir ki, mənim böyrəklərim. Neçə dəfə əməliyyat oldu o. Hər indiyənə kimi de lazım olan da indi potensial xidmət oradan hərdən oğlum deyəndə ona dermanlar verirlər. Ama yenə de oğlumun səhhəti. Qurban Bey, bu da qalsın qırağa. Mən çox üzr istəyirəm sizdə. Mən bunu yazdım öz Facebook səhifəmdə. Mən onu okuyanda birinci səfər. O varaq yarım, iki varaq olardı. Mən okuyanda, Qurban Bey, mən öz həyatımdan ilgəndim. Niye? Orucu Namik'in zorlanma güya Orucu Namik'i yadına salır ve bunu söylüyor. Ben o varakları okuyanda ben hayatımdan ilgilendim. Bunu bunlar neler yazıklar? Elə bil her detal, her bir şey. Bunu ben ahırda bir şey başa düştüm ki bunu bunlar yazıp ellerinde senet kimi o Namik'e gösterirler ki ağzını açıp desen ki İsmail'in taksiri yoktu. Biz seni bu varakla, bu kağızlardan bir avr eləyəcəyik. Orada üzə çıxası baraq deyil. Onu mən paylaşa da bilmirəm. O da Kimdir? elə bil bir Şimdi kim turra olur? video. Orucu Namik oğlumun üzünə duran əsgər. Orucov Nami Haraldo. Cəlilabad rayonu Təzəkənd kəndinin sakinidir.
Ben demiştim orada bana dediler ki meşalik değilsen bir yerde oradandı. Təzəkənd. Bəli. Bu Oruz o Namik sonra əlaqə saxlamışsınız. Tapmışsınız bu adamı kimdir bu? Harada yaşayır? Ben onu tapa bilmedim ama on arada bak ben bu türmeye giden de orada adamlar var idi o hemen yerden olanlar onlar dedi ki onu mecbur edipler. Kurban Bey, benim oğlumu da mecbur edildiler ki atasının üzerine dursun. O durmadı. Namık Oruz'u ne yazıp ki? Kurban Bey, onu o söylüyüptü. Şimdi bu müstendik iki dene. Hukuku kurtarmış müstendikler bunu yazıp. Kurban Bey, ben bunu söyleyebilmem. Bu bir porno videoydu. Bu bir Porno. seksüel manyaklar bunu yazıptı. Bundan her zalala yazıptı. İğrenç bir vaziyetteydim. Ben özüme gelemedim. Bunu okuyanda. Bunu bunlar ne demek istiyorlar bundan? Bu oğlumu şantaj ediyorlar yoksa bu oğlanı şantaj ediyorlar? Az yaşlı uşağı Pakistan'a far eğer okutabilirlerse, 15 yaşında uşağı farı Türkiye'de okutabilirlerse, ne bileyim kırmızı rehin necə? Kalyan derim kaçta oğlunu askeriye aparabilirlerse bir tane parmağı olmayan askerlikten kurtarırlar bunlar. Kırmızı çeşkalı Mercedes'le silah taşıyabilirlerse biraz Bir de bir bizim şey güven tuttu oğluma da dedim. Dedim ki orada yazılır ki orucu Namık boynuna alır ki Azerbaycan dilinden başka hiçbir dil bilmirdi. Ama o zorlanan vakti İsmail onlardan mani mani deyip ne pul talep edirdi. Dedim İsmail sen Ermenilerden talep edildiğinde Rus dilinde cengi cengi diyemez ki. Dedim ama hamısı öz fantaziyaları yazıklar. Dedi yadına sal ben saat 4 ay zeng gelemedim. Dedim yadımdadır. Deyir, həmin vaxtı mən ayağımı dirəmişdim ki, heç nə imza atmayacağım. Axırda ucu alnıma yok, gizgahıma deyir, pistoleti deyir, deyir ki, bunu elə imkan verək, onu da deyir, imzaladım ki, gedin, nə istəyirsiniz yazın. Məsəd xanım, sizin üçün bilirəm ki, onu oxumaq çətin olar, amma xahiş edirəm, oğlunuzun haqqında o hökmü, o dediyiniz hissələr ki var, onu göndərin Nasir bəyə. Sabah bizim efirdə onu səsləndirək. Olar mı? Ben o varaqları, hisseler taparım. El ala lazım olsa sizin özünüze de gönderirim. Ama Ha. önceden sizden özür istedim. O dehşetli bir sahneydi. Onlar bunu eleyiptiler. Ya da ki ben değilim. Ben ucu sözüm yoktu onlara demeye. Bunlar ucu psikoloji hasta adamlardı. Biz bu manyakların elindeyiz. Ayrı hiç ne demirəm. Böyle şahsen bu adam, o birisi, bu adamlar yüzüme güle güle, evlatlarımın yüzüne güle güle, ürveymedir, ben deyirəm, siz korkmadınız. Benim kızım 7 aylık hamileydi. Siz onu da istintaka cəlb elədiniz. Dedim, başından bir tük əksik olmayacak. Dediniz, rahat olmayın. Əksik olmadı. Kızın Kızım nerede? size inandı. Kızı uzun o işe nerede vardı ki? Kurban Bey, ben elə oğluma dedim. Dedim ki, onlar 2 sutka təkcə sual cevabı mağa verdiler. Axırda mən Vətən Əliyevə dedim ki, Vətən Əliyev, bugün təkcə siz 200 dənə mənə sual verdiniz. Ondan 197-si mənə nə mənim oğluma aiddir. Onda Vətən Əliyev qayıtdı ki, Məsəd xanım, siz neçənci ildə ailə qurubsunuz? Dedim, şükür, mənim haqqımda da sual verildi. Mənim oğlum haqqında heç nə uşağın atasına aid olan sualları verirler. Kızımı da cəlb elədir. Mən bunu deyəndə oğlum da deyir ki, mama sənin xəbərin yoxdur. Onlar xalalarımın, dayımın telefonlarına kimi yoxlayırdılar. Tapdılar elə mənimlə əlaqə. Tapmadınız, axı heç nə tapmadınız. Onun bir yetim olduğu üçün onu bastınız türməyə. Onlar İndi bilir. mənim də səhər... Buyurun. Məsəd xanım, onlar onsuz da özləri bilirlər ki, heç bir şey yoxdur. Nəsə axtarmırdılar ki. Onlar bütün bu şeyləri başqa niyyətlərlə eləyiblər. Kimdən bazarlıqda pul qopardıblar? Kimin bazarlıqda namusuna sataşıblar? Bunlar dərəbəyli olubdur. Nə istib eləyiblər? Həsən vətənlər. Bu tərtər işində baş verənlər ümumiyyətlə o qədər dəhşətli şeylərdir ki. Bu yedir, bu milli məsələdir. Bu dövlətçilik məsələsidir. Bu fərdi cinayət hadisəsi deyil bu. Bu bir millətə qarşı nifrətin, bir dövləti çökdürmək üçün planlaşdırılan bir düşmənçilik aktıdır bu.
Adi cinayet değil. Mənim üçün maraqlı başa şeydi. Sizin o işdən apelyasiya şikayəti vermişdiniz siz uşağınızın işindən. Qurban bəy, mənim oğluma Vüqar Babayev özü apelyasiya şikayəti verdi. Amma yazdı verdi, amma oğluma Kürdəxanı da orada nəsə bir təşkilatlanmış adamlar idi onlar hamısı. Kimsə yaxınlaşıb demişdi ki, belə Vüqar Babayev kimi vəkilin oğlu ola 15 il iş veriblərsə, sən bu ucu mənim imkanım yox idi bu təzədən apellyasiya məhkəməsi üçün vəkil tutmağa. Onda sən vəkilsiz getin, sən 15 ilini 25 il eləyəcəklər. Oğlum da qorxub imtina eləmişdi. Sonradan bilindi ki, belə bir iş var idi. O vaxtı o çoxsunu bir neçə adama elə qorxuzub imtina elətdiribdilər. Ay bacım, uşağı qoyun qıraq, sizin vəkiliniz var. Ne zaman vəkil qanmır, başa düşürür ki, burada apellyasiya verilməlidir yoxsa yox? Qurban bəy, o vermişdi. O şikayəti vermişdi. İsmail Kürdəxanındakı bilmirəm kimlərin təkidi ilə imtina eləmişdi. Şikayəti göndərib göndərməyib apellyasiya, o mənim deyim. Göndəribdi, göndərmişdi. Aha, mənə o göndərilən şikayət lazımdır. Deməli, sağ olsun, Vüqar babayı vəkil kimi öz borcunu ləyaqətlə icra eləyibdir. Bəli, bəli. Mənə o şikayət lazımdır, o şikayət nədə yazılıb? Basit dediniz, iki faktlar verir, Pakistan, Türkiyə, nə, uşaqda xəstəlik. Bunlar oraya yazılıb-yazılmayıb. Cinayət işinin səhifəsi, filan nömrəli iş, filan cild, filan səhifədə belə yazılıb. Bunlar yalandır, saxtadır, əsası yoxdur. Apellyasiya şikayətində bunlar yazılıb-yazılıb, mənə bu lazımdır. Qurban bəy, onu bir dəfə diqqətlə oxuyaram. Onları yox, amma orada ayrı məqamlara toxunurdu bu Qurban bəy. Onlar mən, o bir neçə maraqlı sənədiydi, mən onları diqqətlə oxuyub ya da kopyalayıb sizə göndərərəm. Mənə kopyasını göndərəm, özüm oxuyum, xarş edirəm. Onu elə sərgəyə skanerindən eləyin. Mənim elektronu göndərəm, mütləq oldu mu? Mən olayı müstə özüm araşdırma edəmində, İlham Aslan oldu sərdədir. Orada araşdıran bir huşunasımız yoxdur. Göndərim, mən özüm onu araşdırım, görürüm. Vəkil, vəkilli işiniz görür, mənə o lazımdır. Göndərərim. Sonra oğlunuzdan, İsmail'dan soruşmadı ki, bana sənə kim qorxdu ki, şikayət verməsən, şikayəti geri götürdün? Kim onu təzir eləyib? Qurban bəy, yox, o adından demişdi, ad yadımdan çıxıbdı. Mənim deyəcəm ki, kimsə bunu... Rəsullu Cəfərov vəkil tutdu Zibeydə xanımı ki, o danışsın, ki, deyə soruşsun ki, kim onu məcbur eləyibdir. Ad yadımda qalmayıb, yalan deyəmərəm mən. O adımla demişdi. Sizin yadınızda qalmaya bilər, oğlunuzun yadınızdan... Oğlumun yadındadır, mən onu soruşaram bir də. Onu soruşun ki, bana kim olmuşsa... Oğlumun bir də yadından soruşaram mən. Çünki mən o gün ondan soruşdum ki, 11 nəfərdən xəbərim varmı, dedim amma yox. Mən bircə bilirdim ki, birdən Kapitan Hüseynov Kürdəxanda olubdur. Bəs salam. O vaxt oyundan tutulan 11 nəfərdən deyə mənə xəbərim yoxdur? Yox, çünki oğlum mənim yanvar ayında təxris olmuşdu. Tutulanlarsa may ayında tutulubdur. Ona görə oradan xəbəri olmayıbdur. Və o qapağın 172-dən çıxarılması mənə söyləmişdilər ki, güya ki, DTX-dan kimsə gəlibdir. Elşən qapağı var, axtarıbdır. Nu, o da bir oyundur, Skarevsev o. Ki, güyət soruş, qapağı özü bunun qarşısına çıxıb və bu deyib ki, burada qapağıbdır, qazanıbdır, kimdir? Harada oturur, mənə göstərir və buna görə qapağı bundan dalaşmışdı. Dedim ki, soruşmaq lazımdır, pabona baxmaq lazımdır, bir də ada baxmaq lazımdır. Hamısının üstündə yazılır. Aydın məsələ, demək qapağı, əslən vətənlər, baxın. Şəmkirdə deməli korpusda 170 oldu, nə o tərbizsə? 172? 172. 172 nömrəli hərbi hissədə əsən vətənilər bir hərbi hissədən 11 nəfərin başına müşoq kesib aparırlar. Həmin bu Eşan Qafarov deyilən adamın deməli rəhbərliyi elədiyi hərbi hissədə. Sonradan həmin qapaq o. Vəsvəsini böyüdürlər. Hara geçsə yaxşıdır. Hikmət əsən o yanı. Bir də Qurban bəy, mən orada sənətlərdə nəyə rast gəldim, yadıma düşdü ki, oğlum doğrudan da getmişdi Şəmkirə, generalın qəbuluna. Yazılıb ki, amma rəqəm yadımdan çıxdı, 190 mı, 193-cü mü hərbi hissiyə, Qaqani Cəbrayılovun qəbuluna getmişdi bu erməni snayperini öldürəndən sonra.
Demek Hagani Cebrail bunu tutturmur. Ama bir ilden sonra Kanlar Veliyev'in komandası geldi Sakiç'in aparıyor evinden. Ki kahraman da apararak prezident gözlüyor. Ben Ben başka de şey. 5 ildən artıq gözləyirəm ki, mənim məktublarım prezidentin soluna nə vaxtsa çatacaq. Amma inan, Heç vaxt ümidim itibdir. çatmıyor. Çatmayacaq. Məktubu oxuyan deyil. Deməli dostlar, bu təsadüfi deyil. Elşən Qapağovun deməli Şəmkirdə başqa bir korpusda 10 bir nəfərin evini o yıxır. Və də fəxr edir ki, 11-ini də mən verdim. Və o xidmətinə görə də Qapağ o sırada mükafatlandırılır. Onu gətirirlər məhz Hikmət Həsənovun onun yanına. Bütün bunlar təsadüfi deyil. Mən uşunuz kimi bunları bir analiz edirəm. Görürüm ki, bu adamlar ağlını başladı. Bütün hərbi hissələr adamlar yerləşdiriblər. İkinci korpus, üçüncü korpus. Bütün korpuslardan qabiliyyətli, amma arxasız, kasıb, kimsəsiz adamları, cavanları hamısını cəlb ediblər Hikmət Həsənovun başlığı altında keçirilən həmin o işgəncə prosesindən. Sonradan da Hikmətə bu işdə kömək edənlər hamısını mükafatlandırıblar. Vəzifə veriblər, böyüdüblər. Bu gün də onlar vəzifədə böyüyə-böyüyə gedirlər və günlərin bir günü həm də alçaqların biri müdafiə naziri ola bilər Azərbaycanda. Söz sahibi ola bilər. Məsələ bundadır. İlham Əliyev hələ də vecinə deyil. Bıraxın başlı başına. Hər kəs öz işindədir. Hamı söz vəzifəsində. Mən bayaq dedim, sadəcə bugün mövzumuz gözlənilməz qonaqlar oldu deyə qırıldı. Mən bugün dedim mi başlayanda ki, Xanlar Vəliyevi niyə tutmurlar? Xanlar Vəliyevin haqqında yüzlərlə, yox, minlərlə ifadələr var. İşgəncə ilə bağlı. Amma 2019-cu ildə Xanlar Vəliyev ikinci bir alçaq və namuslu cinayət hərəkət elədi. İşgəncə verdiyi adamları çıxardıb zorla efirlərə. O günləri biz sizə ikisini təqdim elədik. Yusif Məmmədovun Tovuzdan anası Rəsmiyyə xanım, müəllimədir dediyinə görə. Və Tural Qocayev. İkisini verdik. Bu günləri mən sizə daha yedisini təqdim edəcəyəm. Bir baxın. Mən Qubadlı rayonunun Mahmudlu kənd sakini, məcburi köçkün Qarabağ müharibə veteranı. Son zamanlar Respublikamızda bəzi qüvvələr, xəyanətkar qüvvələr dövlətimizə qarşı çıxırlar. O bir. Mən İbrahimovlu, Qubadlı rayonunun xanlı kənd sakiniyəm, özü Dağlıq Qarabağ veteranıyam. Mən bu yaxınlarda bəzi internetdə, YouTube vasitəsilə 2017-ci hadisəsi demək olar buna. Hamımız Zabil oğlu. Son zamanlarda internet şəbəkələrində Tərtər rayon ərazisində hərbi xidmətdə olunmuş hərbi qulluqçuların valideynləri şəbəkələrdə izləyirəm ki, 2017-ci ilin may ayında bir qrup hərbi qulluqçular tərəfindən mənə işgəncə verilmişdir. Əvvəla hamınızı salamlayıram. Mən İbrahimov Cəz Süfayoğlu, Tərtər rayonunda anadan olmuşam. Tərtərdə en sahil hərbi hissədə hərbi qulluqçu kimi xidmət edib ehtiyata buraxılmışam. Mən bu videonu çəkməkdə məqsədi son vaxtlar sosial şəbəkədə, internetdə bəzi yayımlanan vətən xainlərinin, valideynlərinin, qohumlarının, əqrabalarının çıxıb dövlətin, dövlətçiliyin əleyhinə danışması. Mən Quliyev Zülfüqar Sarıoğlu. 2017-ci ilin aprel ayının axırı may ayında Tərtər rayonu ərazisində baş vermiş hadisə ilə bağlı sosial şəbəkələrdə bir qrup valideynlərin çıxışları ilə bağlı internet yazılarına qulaq astım. Əvvəla hər kəsi salamlayıram. Mən Rəcəbli Mərhəmət Məhəmmədoğlu 1991-ci ildə Səlyan rayonu Marşlı kəndində anadan olmuşam. Bu son zamanlar internetdə, sosial şəbəkələrdə, Tərtər rayonu ərazisində xidmətdə olmuş hərbi qulluqçuların valideynlərinin çıxışlarını. Son zamanlar internetdə, sosial şəbəkələrdə Tərtər rayon ərazisində hərbi xidmətdə olmuş hərbi qulluqçuların valideynlərinin çıxışlarını görürəm. Dünən Əşbəroğlu, bu müraciətimin səbəbi son zamanlar internetdə, sosial şəbəkələrdə bir qrup hərbi qulluqçu valideynlərinin çıxışlarıdır. Mən də bir vətəndaş kimi bu çıxışlara laqeyd qala bilməzdim. Deməli, söhbə nədən gəlir? Bunları mən bugün vaxt yoxdur. Sabah tam hazırlamışını təqdim edəcəyim.
Məsələ nədir dostlar? Bu adamlar o vaxt danışanda 2019-cu ildə şərtlər başqa idi, indi başqadır. Bu adamların bu vəziyyətə salınması, belə bunların danışdırılması onlar Vəliyevin nə qədər əxlaqsız və qorxulu bir cinayətkar olduğunu bir daha ortağa qoyur. Baxın, o danışanların hamısı yalnız Xanlı Vəliyev müdafiə edir. Bunu Hikmət Həsənov eləməyib, ha? Hikmət Həsənov nə qədər ağır cinayət törətsə də, o zaman nə qədər bu prosesləri özünə götürsə də, sonradan misal 2019-cu ildə Xanlı Vəliyev kimi bu hərəkət eləməyibdir. Gidib təzədən işkəncə verdiyi adamları dübarə, ikinci dəfə hansısa nəyənsə şantaj eləyib, onu müdafiə etməyə məcbur eləməyibdir. Maraqlı bir şey daha, bunu Hikmət eləməyib. Bunu Mayıs eləməyib, bunu Zakir eləməyib, bunu Xanlar eləyib. Bunu Şəvad İmran ondan Xanlar Vəliyev eləyib. İndi mən soruşuram, əslən vətənlər, sizcə əgər Xanlar Vəliyevindən bu Şəvad İmran olun, bu əməldə xüsusi rolları olmasaydı, onlar özlərinin nə zibil törətiklərini dəqi bilməsəydilər, narahat olmasaydılar. Onlara nə düşmüşdü ki, gedib işkəncə verib alçatdıqları və videoya aldıqları adamları təzədən belə məcbur eləyib, çıxış eləməyə məcbur eləsinə ki, çıxın mənə müdafiə edin. Nəyə təzi vardı? Adamı deyilir, sənə cinayət törətməmsən sən? Sən bu adamları niyə belə çıxatsın evinə? Sən niyə bir rəsmi xanımın, müəllimənin, qadının, tək qadının evinə 7-8 dəfə hücum edirsən ki, sən çıxıb danışmalısan, danışmasan, oğlun Yusif Məmmədovun taleyin özüm deyirsən necə olacaqdı? Niyə? Həsən vətənlər, bu çıxışda görsədir ki, Xanlar Vəliyev çox qorxulu və alçaq adamdır. Və belə bir adamın Azərbaycanda vəzifədə olması, azadda yaşanması xalqın üzrə tüpürməkdir. Azərbaycan xalqın ləyəqətini tapdalamaqdır. Ona görə mən narahatım bu şeylərdən. Və sizlər də çağırıram bu məsələlərdə fəal olmaq, dostlar. Raul var idi. Onu da sabah verəcəyim ifrə. Hamısının bir-bir təqdim edəm yerində. Niyə? Mən buradan bir daha müraciət edirəm həmin adamlara. Başda o rəsmi xanım olmaqla. Bax, heç kəsə məndən inciməsin. Qadınsız, nə bilim, bugün ailəlisiz, subaysız, hamısına mən deyirəm bunu. Çıxıb dərhal gözləmədən sizi bu çıxışları eləməyə məcbur edən konkret kim olub, necə eləyiblər? Hamınız bu barədə məlumat verməlisiniz. Qubatlılar olan o yaşlı qoca kişidən tutmuş ta cavanlara qədər hamınız bir-bir çıxıb deməlisiniz ki, müraciət eləməlisiniz baş prokurora canlı efirdən. Vacib deyil bizim efirdən. İstədiyiniz efirdən. Ən yaxşısı Xural TV. Kanal 1. Kanal 13. Hürriyyət TV. Laf TV. Müsavat TV. Gedin, oturun. Prezidentə, Azərbaycan xalqına müraciət edin ki, Xanlar Vəliyev mi, Şəfaət mi, Qurban mı, kim bizi belə ikinci dəfə alçatdı? Birinci dəfə Tərtədə bizi alçatmışdılar, başımıza bir süvə gətirmişdilər. İkinci dəfə də, 2019-cu ildə bizi çağırdılar ki, çıx məni müdafiə elə. Tural Qocayev, sən, Rəsmiyə xanım, siz və bu günləri efirdə bir balaca səslərin eşitdirilənlər hamısı. Gözləmədən çıxın danışın, yoxsa bu haq sizi bağışlamayacaq. Həsən vətənlər, kim olur olsun, bilirsiniz, heç bir bəhanə, əsas, ay nə mənim işdən çıxadarlar, ay nə mən xidmətdəyəm, ay mənim arvadım xəstədir, ay mənim uşağım nəyəm tələbədir, ay danışsam, adamda namus olar, adamda qeydət olar, adamların balası türmədəyidir, həbdə yatırlar, çürüyürlər. 5 il sizə görə yatırlar bu adamlar. Siz çıxmışsınız 2019-cu ildə suyut eləməyə çalışırsınız ki, sən demək Məsəd xanımın oğlu doğulanda xaindir ki, o tutublar. Mən görürsünüz, xain olmadı, mənə bıraxdılar. Adamda bir ləyəqət olar, ləyəqət. 2019-cu ildə sizi kim belə danışmağa məcbur eləyib, zəhmət çəkib etiraf edəcəksiniz, danışmalısınız. Özdə xalqı danışmalısınız. Necə ki, 2019-da ictimai qaydada, kütləvi informasiya vasitələrində yaymışsınız o fikirləri. İndi zəhmət çəkin, çıxın efirə.
Həbsdə yatan adamlardan üzr istəyin, çünki artıq onların haqqında hökmlər ləğv edilib, onlar məhkum deyillər və bütün dünya bilir ki, Azərbaycan ordusunda Xanlar Vəliyevin uydurduğu cinayət hadisəsi olmayıb. Bəs onda siz kimləri ittiham edirdiniz? Mən bu danışanlara deyirəm, ha? Bəs siz kimin haqqında danışırsınız ki, onların görünür günahı var imiş, oraya tutublar? Bəs siz öz əsgər dostlarınızla, qardaşlarınızın əleyhinə danışmışsınız. Sən anlamırsınız ki, sizi alçaldıblar, iki qat, üç qat sındırıblar sizi. Bunu hələ də anlamırsınız siz. Bəs dostlar, mən bir ad saymıram hələlik. Buradan deyirəm. Onlardan bir çoxu məndən şəxsən əlaqə saxlayıblar o vaxt. Şəxsən danışmışıq. Eləsi var, ailə özü ilə danışmışam, həyat yoldaşı ilə danışmışam, anasızdan gelib danışıb, qardaşızdan gelib danışmışıq, sahiblərlə. Mən heç bir adını hələ çəkmirəm. Amma çəkəcəyəm, amma deyəcəyəm. Niyə? Çünki bizim danışığımız olmuşdu ki, yaxşı, indi danışa bilmirsiniz, qorxursunuz, bir məqam gələcək. Mən o vaxt onlara demişdim ki, bu işdə cinayət işi qaldırılacaq, hökmlər ləğv olacaq, hamıya da bəraət veriləcək. Onlar mənə söz vermişdilər ki, cinayətçi qaldırılsın, görün biz danışır, danışmırıq. Hələ də heç biri danışmayıbdır. Heç biri. Rəsmiyyə xanında, məllimədə qadındır daxil olmaqla. Bir baxın, Tovuz cəmadə eşidin siz. Sizin rayonun qadının evinə hüzum eləyiblər. Ay Tovuz cəmadı. Ay biz qeydiyyatdan, namusdan danışırıq hamımız. Danışanda da ağzımızı belə atır, köbüklərin köbüklərin danışırıq. Buradan Tovuzlara deyirəm, bilin və agi olun. Sizin rayonun xanımının məllimədir. Onun evinə hücum ediblər. Şeymur nə də alçaq binamız o Mayıs Baxıdorov mavinin başlığı altında. 7 nəfər. Giriblər onun evinə. Kağızı qoyublar qabağına. Deyiblər bunu oxumalısan. Oxumasan, oğlun Yusuf Məmmədovun həyatın bilirsən nə olacaq. Qadın da oturub oxuyur. Qadın da oturub oxuyur onu. Niyə? Başa düşmədim. Bu məmləkədə kişi zadı qalmıyıb biz. Deməli, kim nə vaxtda gəlir bizim arvadımızın, qızımızın evinə alçaldıb, təhqir eləyib, başlayacaqlar istədilər istifadə eləməyə? Tovuz cəmatı ilk dövbədə Rəsmiyyə xanımın simasında rayonun namusunu qorumalıdır. Qalxmalıdır xalqayağa ki, ay kişilər, bu rayonun kişisi yoxdur, böyük yoxdur. Nə öz başlanıq eləyirsiniz? Bir qadının da arxası yoxdur. Köməyə yoxdur, tapdalamazsınız onu. Bütün resqa bu vəziyyətdə daha tək Tovuzdan söhbək getmir. Amma Tovuzda qadının qarşı bunu eləyiblər. Mən burada müraciət edirəm bir daha. Rəsmiyyə xanım, gözləməyin. Zəhmət çəkin, çıxın efirə. O vaxt sizin evinizə kim gəlib? Kimin adına gəliblər? Siz nəyinə qorxulub da danışın. Çünki siz o zaman həbsdə olan insanların haqqına girmişsiniz. Anlayırsınız yoxsa yox. Heç olmasa indi vicdanınızı təmiz edin. Axı indi cinayət işi qaldırılıb, hökmlər ləğv olubdur. Siz kimlə danışırdınız? Siz kimi cinayətkar elənmişdiniz? Sən danışsan, Məsəd xanım da anadır. Valide xanım da anadır. Axı sən danışanda özün kimi başqa anaların qəlbində dağ çəkmirsən. Tural Qocayev, sən də, Anar da, Nəbim, Raul da, o birisi də hamısı. Siz danışanda özünüz kimi kişilərin ailəsi baxırdı, arvadı baxır, uşağı baxırdı, valideynlərə baxırdı. Siz onlara bir sənəzə ziyan vurmuşsunuz, zərbə vurmuşsunuz, mənəvi cəhətdən ən azı. Təbii ki, sizin sözünüzün adam tutmayıblar, amma siz onları dübarə, təkrar olaraq cinayətkər və vətən xaini elan eləmişsiniz. Və biri var bunu deyə, Xanlar Vəliyev hikmət, düşməndi deyə. Bir də var, sizinki kimi əskər və zabitlər deyə, gizirlər deyə, öz dostları haqqında, dost bildiyi adam öz əskər qardaşı haqqında deyə ki, O, bəli, xaini ki, tutublar, görsün, mən azadlıqdayam, ki, mənə mənim günahım yoxdur, ona görə azadlıqdayam. Belə olmayacaqdır. Zəhmət çəkib çıxıb hamınız sizi kim bu alçaq hərəkətlərməyə məcbur eləyib, etiraf eləməlisiniz efirlərdə. Məsədi xanım, mən sizdən çox xahiş edirəm. Əvvələ, mən sizi bir qardaşımı qınayıram, övladınızın işi ilə ciddi maraqlanmadığınıza görə. Siz vaxtında ittihamnaməni oxuyub, vaxtında bu faktları bilsəydiniz, vaxtında çıxıb efirlərə bu faktı xalqa çatdırsaydınız ki, ay cəmuhar, bu binamın köpək oğlu burada yazıb ki, Xanlar Vəliyev, mənim oğlum 8-9 yaşında gedib Pakistana,
Doğulmamış da böyle bir şey deyip ki ne Türkiye'de olubdur. Bu da benim uşağımın pasportları var. Ne Pakistan ne Türkiye. Eleseydiniz belki de bu iş daha tez açılardı. Ve ben sizin simanızda bütün valideynlere burada müracaat ediyorum. Analara, atalara, ekşiler. Ay benim bazı kardeşlerim. Evlatlarınızın talihine bu kadar lakayet olmuyor. Hep uşağınız hakikaten bir hain olsa bile. Olsun uşağınızdı. Onun da hain kimi, mehkum kimi hukukları var. Onu korumak lazımdı. Koy vatan haini kimi en ağır cezasın. Ama mehkum kimi hukukları korunsun. Alçaldırmasın, işkenceye məruz kalmasın, təkrir olunmasın. Ona göre ailesi de uşağına ziyan vurmasınlar. Aydındı mı? Bu hamımıza bir dersdir. Bu tərtər işi. Ben inanıram ki siz hala o iddiamını mən tam oxumamışsınız. Yaxşı oxumamışsınız. Diqqətlə oxusanız qələm əlinizdə 1, 2, 3, 4, 5 orada 1000 dənə siz saxta şey tapacaqsınız. Xahiş edirəm, gələn görürsün. Ha, bilmirəm, çatdıra biləsiniz sabaha bir sürü günə. O iddiamı mən oxuyun. Bir-bir məcburiyyətlə vəkiliniz yox sizin. Azərbaycanda bu işdə vəkillərin də arasında bilirsiniz, ləyəqətli vəkil olmayıbdır. Az adam olubdur. Bir dənə Zabil deyəsən, Qəhrəmanov var. Sağ olsun, buradan da salamlayıram. Bir dən Zabil və deyəsən, kişi bir döyüşüb axıra qədər. Mən hələlik elə bir vəkil görməmişəm ki, çıxsın efirə, deyəsən, ay cəmaat. Bax, mən olmuşam o işdə, o işdə bu nöqsanlar var, vəkil kimi danışsın. Biri var bu işdən danışan Valide xanım, hüquq savadı yoxdur. Danışan Məsəd xanım, hüquq savadı yoxdur. Bir də var, vəkil çıxı efirə, bu nəsas ne gəlir efirdən belə. Bir də var ki, vəkil çıxı efirə, ağırlı başı bir-bir hüquqşu nəsimi, bir bən, iki bən, üçüncü, dördüncü, beşinci bir-bir sadaliyə istindağın nöqsanlarını və saxtakarlıqları. O effektli olar. Buyurun Məsəd xanım. Qurban bəy, siz danışdınız, mənim bir dənə bir şey yadıma düşdü. Ülvi Əhmədovun iyrənc bir oyunu, o qızımı istintaqa cəlb eləyəndə. O qızımın yavaş-yavaş çox mülayim danışırdı. Danışdığı yerdə bir dənə qayda ki, Mədinə, qızım çox gözəl, çox ağlı, tərbiyəli qızsın. Amma sənə bir şey deyin. Dedi ki, buyurun deyin. Dedi, sənin atanın, səndən səfayı bir dənə də qızı var. Qızım dedi ki, bilirəm. Dedi ki, amma atan səni yox, onu çox istəyir. Ondan təri duranlar, onlar gündə danışırlar. Qızım isə ona gülümsəyərək dedi ki, mən isə anamı çox istəyirəm. Bax, burada uca Ülvi Əhmədovun, o nə tədilər, iyrənç bir oyunu. Onsuz da qızım onu illərdən görmür. Sən onu bir az ona qarşı, ata deyiləsən bir insana qarşı, çıxartmaq üçün mü eləyirdi bunu? Yoxsa qızın ürəyində bir yara eləmək üçün? Bu iğrenç məxluq bunu eləmişdi. Məqsədləri ailənin daxilində təfriqə zarar parçalamaq ki, birdən ata, bala, ayrılsazlar əl verib, uşağınızı müdafiə edərsiniz. O binamusların niyyəti olur. Bəli, Qurban bəy. Mən oğlumu, kiçik oğlumu atasının yanına göndərmişdim ki, o apellyasiya məhkəməsi üçün pulundan bəlkə kömək eləyək. O da orada oğluma söyləmişdi ki, hətta onun da yanına getmişlər istintaq ki, onu da yoxlamışlar. Və orada da ona demişdilər ki, İsmail xaindir, o birisilər hamısı axmaq adamlardır, yeganə uşaq, sizdə tərbiyəli uşaq, bircə bu kiçik oğlunuzdur. Siz demişkən, ailə arası onsuz da ailə dağılıdır. Biraz da vurub çaxnaşdırmaq üçün, biraz da adamları bir-birinin üzrə qoymaq üçün ki, görək bir-biri haqqında nə dedilər. Görək qızıma elə deyir ki, görək atası haqqında protiv nəsə danışa bilərmi? Bu idi bunların məqsədi. Bunlar millətə qarşı düşmənçilik eləyiblər. Oldu. Oldu Məsəd xanım. Mən çox xahiş edirəm o iddiamını, mən ağlı başda öyrənim, nə olar? Birisi məndə yoxdur, mənə şəkillərini bəzən göndərirlər, o da oxumam çətin olur, gözüm arıqır, oxuya bilmirəm. Onu mənə göndərəndə sənətlər skaner eləyin, skanerdən keçirin, mən elektron poçtuna göndərin ki, mən artıq onları özüm rahat oxuyub, o şeylərin hamısını çıxadaram ortalığa. Amma sizin əlinizin altındadır, danışın. Uşağınız var da, savadı yoxdur oğluzun. O danışan istəsi gəlir, danışan kimdir yanınızda? Elə kiçik yoxdur, prosa yardıma sağlık olanları. Bəli. Nesə yaşı var uşağın indi? 25.
Uşaqdır, o gerek, ne onlar, lefrelerdə. O kardeşimin çıxa üsyan elə sözün deyə, o sabah gözlə. O gerek iddianlarını oxuya bir-bir yapışa, hökuməti yaxda ki, köpöş aman kardeşim. Vay. Kurban Bey, yegane adam odur ki, 1797 deyilir, elə orada. Bəli. Yegane oğlu muydu? Mənim yadımdan çıxmıyor. Biz hərbi prokurorluğa istintaqa çağırılanda. Oğlum ne üçünsə kabinetdən çıxdı. Bu vaxt Rəhmədov da elə soruşdu ki, Rəhman niyə əskəriyə getmir? Dedim, bilmirəm, çağırmayıblar, getmir. O zəng elədi hərbi bankomata. Oradan ona cavab gəldi ki, biz illərdən o uşağı axtarırıq, onu tapa bilmirik. O fəraridir. Bu vaxtı Ülvi Əhmədov telefon əlində qayıtdı ki, fərari, Rəhman fərari. Deyəndə Rəhman bu vaxt içəri girdi. Yeganə 1797 nəfərdən, bəlkə də 5000 nəfər olub, oradakı həkim demiş ki, Ülvi Əhmədovun sinəsindən tutdu, divara çırptı. Amma söyüşdərdən ki, sən kimə fərari deyirsən? Alçaq bu dəqiqə üzr istə. Mən donub qalmışdım ki, Rəhman qabağındakı polkovnikdir. Dedi, gözüm aydın, mən vuruşmaq istəyirəm. Mən vətən uğrunda şəhid olmaq istəyirəm. Mən Fərari deyə bilməzlər. Ülvi Əhmədovun əlindəki neçə minlik telefonu, bilmirəm neçə minlik, ən bahalı telefonuydu. Şoka düşüb, bir telefona baxırdı, bir Rəhmana baxırdı. Amma ona da zərbələrini vurdular. Əllərindən gələn elədirər. Qardaşının haqqında olan o iddiamını mənə yaxşı-yaxşı oxusun, hökmü yaxşı-yaxşı oxusun, anabala oturun, qəşək onu bir sistemləşdirin, orada nə yazılıb, onun nəyə doğrudur, nəyə yalandı, təkib eləmək üçün nə sənətləriniz var, misal üçün, deyirlər ki, Pakistanda olur, düzdürmü filancı ildə? Filancı ildə oğlunuzun neçə yaşı olub, metrikasını çıxadırsınız, sabah görsədirsiniz efirdən. Xalq görməlidir ki, bu cinayətçi deyəndə nə başa düşülür, bura nə yazılır ora, tank belə gəldi, top belə getdi, dəmirə gedə atladı, inədilər. Ağızlar yani her şey yazılma təki. Çok maraqlı oldu ki, hakim bir namus gədələr, hakimlər. Baxım eləmiblər, oxumuzlar onu. Soruşma, ne var? Sen burada yazıp Pakistan'da olmuşsan, sen Pakistan'dan eva gidipsen 25 yaşında. Sen ne işin vardı orada? Şimdi Ali Məhkəmə planı deyir ki, o hakimlər cəzalanmamalı, sonra məsul daşımırlar. Gör ne de olacak, darıxmayın. Gör ne deyilsin, neyse məsul daşıyırlar. Oldu, Məsəd xanım. Dediklerimi xaş eməyin, ne oldu mu bacım? İlişim, sağ olun. Var olun, helalik. Həsən vətənlər, değerli dostlar, ben sizi yordum başa düşürəm. Vallahi billahi bezirdim, ben bunun farkındayım ama başka yolumuz yoktu. Başka yolumuz yoktu, bu işleri aparmalıyıq. Ta bu rejim dəyişənə qədər. Azərbaycan xalqı layiq olduğu həyat tərzində qoşana qədər biz bu işi aparmalıyıq. Bugün isə işimizi durdurmalıyıq. Gidəniz xeyrə qalsın. Allah mənd olun. Sabah saat 21:00-da görüşmə ümidi ilə sağlıqla qalın.